2014 ilin ilk ters buzağında hoş gördük əziz tamaşaçılar. Xaricdən yenə də həyəcanlı xəbərlər gəlir. Ətəyində namaz qılmaq istədiyimiz Avropada, bir yanda İspanya kral ailəsində korrupsiya, digər yanda İsveçdə bir baş redaktorun vəhşicəsində döyülməsi diqqət çəkir. Avropa Birliyinin yeni rəhbəri Yunanistanın paytaxtı Afinada etiraz aksiyaları yasaqlanıb. Almanya'nın Hamburg şəhərində ölü zona elan edilib, mitinglərin əngəllənməsi üçün polisə əlavə səlahiyyətlər verilib. Göya demokratiya axtarışında olan Misir, Suriya və İraqda vətəndaş müharibəsi davam edir. Sonuncu üç ölkədə baş verənlər geniş işıqlandırılsa da, dünyanın ən aparıcı media qurumları kral ailəsinin korrupsiya məsələsi istisna olmaqla digər məsələlərə demək olar ki, yer verməyib. İsveçdə dərc olunan Eskilstuna Kuriren qəzetinin baş redaktoru Peo Werringə hücum edilib. Jurnalist başına dəyən zərbədən yerə yıxıldıqdan sonra vəhşicəsinə döyülüb. Şiddət sonucu o, huşunu itirib və hücum edənlərin kimliyini görə bilməyib. O yalnız xəstəxanada özünə gəlib. Zərər çəkmiş və həmkarları hücumun arxasında müteşəkkil cinayətkar dəstənin dayandığından şübhələnir. Çünki ötən ilin aprelində də qəzetə bu məsələ ilə bağlı təhdidlər daxil olub. Hətta bir jurnalistin maşını yandırılıb. İsveçli jurnalistin zorakılığa məruz qalması nədənsə beynəlxalq insan haqları və jurnalist təşkilatlarının diqqətini çəkməyib. Halbuki elə bu günlərdə Ukraynada Tatiana Çornovil adlı bir jurnalistin döyülməsi faktını əldə rəhbər tutan bu qurumlar az qala bütün dünyanı ayağa qaldırıb. Əlbəttə bunu alqışlayırıq. Ancaq niyə İsveç məsələsində suskunluq nümayiş etdirilir? Maraqlıdır ki, bu olay İsveçdə başqa bir problemin olmasını aşkara çıxarıb. Bunu baş verən hadisəyə münasibətlərdən öyrənmək olar. Xəbərin yayımlandığı İngilis dilli The Local adlı qəzetdə şərhçilərdən biri yazır. Qəzetlər tərəfsiz xəbər yayımını həyata keçirmir. Çünki onlar reklam verənlərin və siyasətçilərin təsiri altındadır. Həm də cinayətkar aləm qəzetləri nəzarətdə saxlayır ki, öz əməllərindən diqqəti yayındırsın. Və sonda oxucularımız dırnaq arası mənfi xəbərlər oxumaq istəmir. Bütün bu üç halın ortaq yönü odur ki, vicdan prinsipi arxa plana keçir. İsveçdə başqa bir problem İslam düşmənçiliyidir. Bu ölkədə əcnəbilər irqi ayrı seçkiliyə də məruz qalır. Qəribə görünən bir problem də var. İsveç ictimai televiziya və radiosu üçün bütün vətəndaşlardan məcburi şəkildə pul yığılır. Hətta bu kanala baxmadığını rəsmən elan edənlərin etirazlarına da məhəl qoyulmur. Daha bir qəribəlik isə ondan ibarətdir ki, sadəcə televiziya qurğusu deyil, adi kompüter, smartfonu olanlardan da bu ödəniş tələb edilir. Yeri gəlmişkən, Azərbaycan rəqəmsal yayıma keçdi və bu yayımı qəbul etməkdə çətinliyi yarana biləcək imkansız tamaşaçıların dövlət hesabına qəbul edicilərlə təmin edilməsi məsələsi müzakirə olunur. 135 min ailəyə yardım göstəriləcəyi gözlənilir. Bunu da müqayisə üçün dedim. Yadıma bir də 2012-ci ilin Avroviziyası düşür. Xatırlayırsınızsa, Bakıda keçirilmiş bu yarışda İsveçli müğənni Loren qalib gəlmişdi. İşin bizə dəxli olan yönü odur ki, Bakıdakı bəzi qruplar Loreni qapı-qapı gəzdirib, insan haqlarının pozulmasından danışırdılar. Təbii ki, Azərbaycanın xəritədəki yerini belə bilməyən bir əcnəbi müğənninin İnsan haqlarına nə tövbə verə biləcəyi başqa söhbətin mövzusudur. Ancaq indi onun öz ölkəsində baş verən olaylara münasibəti bizim üçün maraqlı olardı. Lakin, nə isə. İsveç 13 ildir ki, mətbuatla bağlı başqa bir problem yaşayır. Bu ölkənin vətəndaşı David İsaak adlı jurnalist hələ 2001-ci ildə Afrikanın qarışıq ölkələrindən olan Eritreyada həbs edilib. Və bugünə qədər üzərində heç bir məhkəmə prosesi keçirilməyib. Təbii ki, məsələ bunda deyil. Məsələ ondadır ki, İsveç hökuməti öz vətəndaşı olan bir jurnalisti xarici ölkədə həbsdən xilas edə bilmir. Heç beynəlxalq qurumlar da onunla bağlı ciddi fəallıq göstərmir. Nyu-Yorkda yerləşən Jurnalistlərin Müdafiə Komitəsi bu müddət ərzində cəmi 8, Beynəlxalq Amnistiya Təşkilatı 9, Human Rights Watch bir dəfə onun məsələsini gündəmə gətirib. Dünyada azadlıqların keşiyində durduğunu iddia edən Freedom House Təşkilatı isə ümumiyyətlə bu məsələyə toxunmuyub. Yeri gəlmişkən,
dəfələrlə azərbaycanlı jurnalistlər, yazarlar, elm adamları xarici ölkələrdə həbs edilib. Hətta ən müxtəlif qəzetin belə jurnalistləri bu cür həbslərə məruz qalıb. Azərbaycan dövlətinin birbaşa müdaxiləsi sonucu onlar qısa müddət ərzində həbsdən xilas edilib. Özdə hər addımda bizi tənqid edən beynəlxalq qurumların qatqısı olmadan. Bütün bunların işığında demək istərdim ki, Azərbaycan 2013-cü ili sakit başa vuraraq yeni ilə daxil oldu. Ötən il ərzində əhalinin rifah halının yüksəlilməsi üçün xeyli yadda qalan tədbir görüldü. Bu arada bir məqamı da vurğulayım. Uzun illərdir evsizlikdən əziyyət çəkən 156 həmkarımın yeni ilə mənzil sahibi kimi daxil olması mənim üçün də çox xoş idi. Əlavə edim ki, jurnalistlərin evlə təmin edilməsi bu yöndə atılan yeganə addım deyildi. Qarabağ qaziləri, şəhid ailələri, Çernobıl iştirakçıları, çoxsaylı köçkünlər yola saldığımız il ərzində mənzillə təmin edildi. Yeni sosial obyektlər, məktəb və xəstəxanalar, yollar istifadəyə verildi. Demək istədiyim odur ki, biz yeni ilə də inkişaf və sabitlik notları ilə başladıq və arzu edirik ki, 2014-ü elə bu cür xoş xəbərlərlə, artan uğurlarla başa vurar. Gecəniz xeyrə qalsın.